وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Möhtərəm müsəlmanlar, ən birinci təqva olmazı çağıram. Və necə bilirsiniz, məhərrəm artıq bitir və artıq səfər aydır. Və səfər ayı gələndə bəzi şeylə yada düşür. İslam dini gələndə insanların əqidəsi düzgün deyildi. Ona görə Peyğəmbər gəlirdi. Peyğəmbərlər ona görə gəlirdilər ki, əqidə düzgün deyil, əxlaq düzgün deyil. Və insanlar nəyə gəldi, inanırdılar. Nəyə gəldi, nəzir verirdilər. Nədən gəldi, qorxurdular. Təvəkkül edirdilər. Və peyğəmbərlər gəlirdi, deyirdi, sizin bu əqidəviz düzgün deyil. Allah təkdir, onun şəriki yoxdur. Ona görə bu cür məsələlər xüsusən ona tərəf yönəlmək lazımdır. Ondan soruşmaq lazımdır. Ona tərəf getmək lazımdır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkəyə gələndə gördü ki, müşriklər səfər ayını deyirdilər ki, axırdır. Səfər ayı barədə bəzi bütpərəs əqidələri var idi. Məsələn, səfər ayında gök toy, yəni xeyir iş görmək və ya səfərə çıxmaq alınmayacaq və s. və s. əqidə bütpərəs əqidəsi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədə qadağan etdiyi məsələlərdən də biri səfər ayı idi. Dedi ki, səfər, yəni səfər ağır ay deyil. Heç bir şey yoxdur burada səfərdə, heç bir təsiri. Əksinə, ayların biridir, 12 aydan biri. Baba onu göstərir ki, insanlar həmişə tovhiddə zəif olublar. Peyğəmbərlər gəlib, möcüzələrlə, peyğəmbərlər də hələ belə gəlmirdi. Peyğəmbərlər gəlirdi möcüzələrlə, möcüzələrlə. Lakin yenə bütpərəsti bürümüşdü və bəzilər qəbul etmirdilər müəyyən səbəblərə görə. Və səfər ayı gələndə tohidin əzəmətliyi, tohidin mühümliyini bizə bildirir. Çünki insan tohiddə olmayanda, tohidi bilməyəndə, tohid elmin, yəni tək Allahın təkliyinə aid olan elm, təkliyini bildirən, o insanda olmayanda insan nəyə gəlir, inanır, bir şeyə inanır və s. və s. qorxur hər bir şeydən, nə uçdu, nə belə kimsə gördü, nəsə oldu. Hər şeydən qorxur, narahatdır. Nə üçün tohid yoxdur? Tohid isə rahatçılıqdır. Və əsasdır. Ona görə tohidin əzəmətliyi böyüdür. Tohid vahid sözündəndir. Yəni, Allahı təkləmək ibadətdə. Ona şərik qoşmamaq. Ona görə hər bir müsəlman bu elmi öyrənməlidir. Əlhamdülillah, bu elm barədə kitablar var. Var balaca, müxtəsər, var böyük kitablar. Kifayətdir ki, məsələn, sıravı qardaşlardan, sıravı adamlardan kimsə götürüb müxtəsər bir dənə tohidi oxusun, heç olmasa, bilsin. Tohid, var növləri, rububiyyə, uluhiyyə, əsmai və sifət. Bizim əqidəmiz bu məsələdə necə olmalıdır rububiyyədə, necə olmalıdır uluhiyyədə, necə olmalıdır asfat, əsmai və sifətdə və hansı şeylər olmamalıdır. Bunu öyrənmək lazımdır. Və tohidin mühümliyi Quran, sünnəyə baxsan, görürsən. Ən birinci mühümliyini bildirən Allah subhanahu teala məhz buna görə bizi yaradıb. Allah teala buyurur ki, وَمَنْ خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Yəni, mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Hərdən insan sual verir ki, nə üçün yaramışıq? Bəzilər cürbələr, elə bilər, pepsi içməyə gəlblər, bəziləri başqa şey, başqa şey. Lakin əsas məqsəddən xəbərlər yoxdur.
Allah Teala bu ayədə ona cavab verir. Kim sual versə ki, nə üçün yaradıb Allah Teala bizi? Bu ayə Zariyat surəsi 56. Və mə xləqtul cinnə vəl insə illə liəbudun. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Yəni mənə ibadət etsinlər, mənə şərik qoşmasınlar. Və təvhidin əzəmətliyəm üçün görsən ki, insanın fitrəsindədir təvhid. Çünki hər bir insan doğuranda fitrə üzəri doğulur. Yəni insana toxunmasa onu Allah Rəbbin tanıyacaq o. Şərik qoşmayacaq. Ona görə heyvanlar şərik qoşmur. Lakin sonra nə olur? Sonra onu atası, valideynlər ya Yahudi illər, ya Nəsrani illər, ya da Məcusi. Ona görə bu onu göstərir ki, valideynin təsiri. Valideyn ən birinci təsir eləyəndir. Ona görə uşağın xeyrə təsir yönətməlidir, düzgün yönətməlidir. Və təvhidin həmçinin əzəmətliyi görsənir. Allah Taala Adəm əleyhissalamı yaradanda belindən bütün zürriyyətini çıxartdı. Bütün zürriyyətin. Ona görə Allah Taala Ərəf surəsi 172-də Allah Taala buyurur ki: "Ve izə axada rabbuka min bani adama min zuhurihim zurriyyatahum və əşhadahum ala anfusihim alastu bi rabbikum qalu bala şahidna." Al-aya Ərəf surəsi 172. Yəni o vaxt ki Allah Taala Adəmi belindən bütün zürriyyətin çıxartdı və zürriyyətən və əşhadahum ala anfusihim alastu bi rabbikum, dedilər ki Allah Taala Rəbbləri dedi ki tanıdınız mı məni, mən kiməm? Hamı dedilər ki bələ, bələ, yəni bələ, bəli. Bələ şəhidinə, şahid olduq, sən bizim Rəbbimizsən. Ona görə insan toxunmasa on, Allahını tanıyır o. Lakin sonra o təsir edici tərəflər var və ən böyük təsir edici valideyndir. Həmçinin təvhidin əzəmətliyi, mühümliyi görsənir ki, ona görə peyğəmbərlər gəlib. Ona görə peyğəmbərlər gəlib, peyğəmbərlər gəlməyib səni nəyisə yönətsinlər. Nəyə gəldi? Yox, peyğəmbərlər müəyyən bir məqsədlə gəliblər. O da nədir əksas? Təvhid. Allahın təkliyini bildirən dəvəti yayırdılar. Və ona zidd olan şeyləri yayırdılar. Allah Taala buyurur ki: "Vəmə ərsəlnə min qablikə min rasulin illə nuhi ileyhi ənnəhu lə iləhə illə ənə fə'budun." Ənbiya surəsi 25. Allah Taala bu ayədə də buyurur ki: "Vəmə ərsəlnə min qablikə min rasulin illə nuhi." Yəni səndən də öncə o rəsulları ki yollamışdıq, Peyğəmbər sallallahu aleyhi ve sellem, Allah Teala buyuruyor Peyğəmbərə: "İllə nuhi ileyhi." Bizim vəhyimiz ona nə idi? "Ənnəhu lə iləhə illə ənə fə'budun." Vəhyimiz bundan ibarət idi ki, Allahdan başqa ibadətə haqq, layiq, haqq məbud yoxdur və yalnız ona ibadət edin. Və həmçinin təvhidin əzəmətliyi görsənir. Ona görə, təvhidə görə də onun bəyanı üçün kitablar nazil olub. Ona görə İncil, Tevrat, Zabur, Quran, biz bilən bunlardır. Hələn bilməyənlər var, səhifələr var, bizdə yoxdur. Kitablar ola bilsin, nazil olub, o bilsin Peyğəmbərə də. Bizə məlum olan sadəcə bu dördündən xəbərimiz var. Hamısı mövzu, əsas mövzu təvhid idi. Və təvhidin mühümliyi həmçinin görsənir. İnsanlara ən birinci dəvət eləyəndə təvhidə dəvət eləməlisən. Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz ibn-i Cəbələ yollayandı Yəmənə, dedi ki, əhli kitab sənə gəlib soruşacaq. Ən birinci dəvət elə lə ilə həllallah Muhammed Rasulullah'a. Ən birinci. Sonra əgər qəbul ləsələ dinə namaz. Həmçinin əzəmətliyi görsənir. Təvhidlə məhz insanlar bölünüblər möminə, kafirə. Yəni biz kafiri nələ təyin edirik? Təvhidimizlə. Mömini də bu cür təyin edirik. Həmçinin mühümliyi görsənir ki, cihad da məhz buna görə, cihadda əsas ən böyük məqsəd budur, qardaşlar. Cihad, İslam gəlməyib insanları öldürsün. Yox, yox, İslam əksinə insanları öldürməyə qadağan eləyir.
Sadəcə gəlib ki, bu tövhidi yaymaq. Cihad da məqsəd olmalıdır, tövhidi yaymaq üçün. Ona görə müsəlmanlar işğalçı deyirlər. İşğalçı olmayıblar. Yəni, hər anda alanda məhv eləmirdilər orada cəmatı, toxunmurdular. Ona görə Fələstinə alanda heç bir nəsraniyə toxunmadılar. Olarsa əksinə, hamısını öldürdülər. Hətta döyüşdə də, döyüşdən qabaq, qoşunun əmri deyirdi, bax, qadınlara toxunma, uşaqlara toxunmayın, qocalara toxunmayın. Yəni, çünki biz gəlməmişik insanları öldürməyə, müsəlmanlar. İşğalçı da deyirlər. Tovhidi yaymaq üçündür. Əsas məqsəd cihadda tovhiddir. Və həmçin, qardaşlar, tovhidlə Allah-u Teala kömək eləyir. Kömək nail olmaq istəyən Allah-u Teala'dan əqidəvi düzəld. Onunla əminəmanlıq olur. Onunla düzgün yolda olmaq olur. Və ona görə ən böyük məruf, ən böyük yaxşı dəvət, yaxşılığa dəvət tovhiddir. Və ən böyük də inkar nədən çəkindirilməlisən şirkdir. Və həmçinin tovhid, qardaşlar, mühümliyi görsənir, tovhidin əməllərin qəbul olmağına şərtdir. Əməllər hələ belə qəbul olmur ki, əməl qəbul... Fikirləşmə, əməli necə edirsən? Fikirləş, əməli necə qəbul olunacaq? Onu fikirləş. Ona tərəf səy elə. Ona görə əməldə nə deyir əsas? Tovhid, yəni Allaha olmalıdır Allah üçün, ixlasla və sünnəyi müvafiq. Peyğəmbər sallallahu aleyhi ve sellem müvafiq. Və həmçinin tovhidin əzəmətliyi görsənir ki, günahlar bağışlanır, günahlar yuğulur. Bərəkət nazil olur. Bərəkət. Bəzilə əhərdən görürsən, gəlib deyirlər, dua yazda bərəkət üçün. Və ya bərəkət nail olmaq üçün nəsə gətirmir, məsələn, biznes nəsə gətirmir. Yandı bu saat. Deyir, nəsə bərəkət artırmaq, dua var. Əqidə düzəl, bərəkət artacaq inşallah. O demək deyil, çox olacaq. Amma olacaq, kifayət edəcəksən o. Və həmçinin tovhidin mühümliyi, əzəmətliyi görsən ki, qəbirdə insanların ən birinci bundan soruşacaqlar. Mən Rabbuk, Rəbbin, Rəbbin barədə, Rəbbin kimdir? Bundan soruşacaqlar. Və nəinki qəbirdə? Allah, Peyğəmbər sallallahu aleyhi ve sellem şəfaətin nail olmaq üçün yalnız tovhidlə olacaq. Tovhid elminlə. Və ət də cənnətə girməkdir, qardaşlar. Ona görə bu səfər ayında o insanlar ki, xurafatlara inanlar, nağıllara, elə şeylə danışırlar, heç minmi gecənin kitabında yoxdur o. Belə şeylə tərkülüyün, ağıra yoxdur, əqid özü düzəldin, Allah təkdir, onun şəriki yoxdur. Və salam, ona təvəkkül ilə, ondan istə, qəbirdən yox, pirdən yox. Qurban yeyib orada kəsmə, kəs Allah üçün, hələ qəssabda, həyətində, əlhamdülillə, dinimiz hasantdır, pak, təmizliyi bizə əmr edir, elmi bizə əmr edir, cəhalətdən çıxmağı bizə əmr edir. Və bu da İslam. Allah subhanətlə bizə işin faydalarından etsin. Qul əzə və əstəxfirullah li və ləkum və lisə ilin muslimin min kulli zəmb əstəxfiru, innəhu huvəl-ğafurur-rahim.